Haberlerimiz devam edir. İş aktaran şəxslər, təklif olunan iş yerlərinin sayı, əmək resursları, muzla işləyənlər və bu sektora əhatə edən digər məlumatlar bir xəritədə əks olunacaq. Söhbət ilin sonuna qədər istifadəyə verilməsi gözlənilən ilk Azərbaycanın ilk məşğulluq xəritəsindən gedir. Bu, elektron sənəd məşğulluq proqramlarının hazırlanması mexanizmini daha da təkmilləşdirəcək. Ölkəmizdə ilk dəfə olaraq əhalinin məşğulluq xəritəsi hazırlanacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi tərəfindən hazırlanan xəritə elektron informasiya sistemlərindən toplanmış məlumatlar nəticəsində yaradılır. Agentliyin sədr müavini Fərid Vəliyevin sözlərinə görə xəritə iki formadan ibarət olacaq. Xəritənin məlumat bazasında ölkənin bütün inzibati ərazi bölgüsü üzrə əsas məşğulluq göstəriciləri, əmək resursları, məşğul əhali, muzla işləyənlər, fərdi sahibkarlar, torpaq pay mülkiyyətçiləri, onların bölgüsü, ərazi məşğulluq proqramlarının icra vəziyyəti və digər informasiyalar toplanacaq. İş axtaran şəxslər, onların strukturu, eləcə də dövlət məşğulluq orqanlarında qeydiyyata durulmuş iş axtaranlar, mövcud ərazi üzrə mövcud vakansiyalar, mövcud əmək tutumu, eyni zamanda deməli təklif olunan iş yerlərinin sayı, işə götürən təşkilatların sayı və digər göstəricilər öz əksini tapacaqdır. Hazırlanan məşğulluq xəritəsi sosial-iqtisadi sahədə atılacaq addımların dinamikasını göstərəcək və məşğulluq proqramlarının hazırlanması eləcə də onların icrasını daha da təkmilləşdirəcək. Vətəndaşlar, biz e-sosial, yəni Nazirliyin e-sosial.az portalını nəzərdə tuturuq. Vətəndaşlar, hazırlanan informasiya resursu həm Nazirliyin internet resursunda sosial qovaz, eyni zamanda da elektron xidmətlər portalı olan e-sosial qovaz portalında da yerləşdirilməklə ictimaiyyətə təqdim ediləcəkdir. Fərid Vəliyev onu da əlavə edib ki, üzərində iş aparılan məşğulluq xəritəsi bu ilin sonuna kimi istifadəyə veriləcək.